Dünən Bakı vaxtı ilə saat 19:00-da Dərbənd və Maxaçqalada iki pravoslav kilsəsi, sinagog və yol polisi postuna hücum olub. Dərbənd şəhərində sinagogda naməlum şəxslərin hücumundan sonra yanğın baş verib. Rusiya Fövqəladə Hallar Nazirliyinin yerli bölməsinin əməkdaşları yanğını söndürüb. Rusiya Federasiyası Daxili İşlər Nazirliyinin məlumatına görə isə hücum nəticəsində Dağıstanda hüquq mühafizə orqanlarının 6 əməkdaşı həlak olub, 12 nəfəri yaralanıb. Dağıstan Respublikası Müftiliyi Telegram kanalında isə bildirilib ki, hücumlar nəticəsində 9 nəfər ölüb, onlardan 7-si hüquq mühafizə orqanlarının əməkdaşlarıdır. Daha 25 nəfərin xəsarət aldığı qeyd edilib. Hazırda kilsə və sinagogu atəşə tutan yaraqlıların zərərsizləşdirilməsi üçün tədbirlər görülür. Onların ağ rəngli Volkswagen Polo markalı 921 dövlət nömrəli nişanlı avtomobildə qaçdıqları müəyyən olunub. Rusiya Milli Antiterror Komitəsinin məlumatına görə vətəndaşların təhlükəsizliyini təmin etmək, terror cinayətlərinin qarşısını almaq və silahlı hücumda iştirak edən şəxslərin tutulması üçün Rusiya Daxili İşlər Nazirliyinin Dağıstan bölməsi antiterror əməliyyatına başlayıb. Hazırda silahlı şəxslərin axtarışı və zərərsizləşdirilməsi istiqamətində tədbirlərin davam etdirildiyi bildirilir. Səudiyyə Ərəbistanında həcc ziyarəti zamanı dünyasını dəyişən zəvvarların sayı 1100 nəfəri keçib. Ölənlərin 672 nəfəri Misir vətəndaşlarıdır. Onlardan yalnız 31 nəfərinə Səudiyyə Ərəbistanı tərəfindən xüsusi viza verilib, qalanları isə zəvvar kimi qeydiyyata alınmayıb və qeyri-qanuni həcc ziyarəti ediblər. Bildirilib ki, qeydiyyatdan keçməyən zəvvarlar kondisionerli istirahət obyektlərindən istifadə edə bilməyiblər və hüquq mühafizə orqanlarının əməkdaşlarının həcc vizalarını yoxladıqları keçid məntəqələrindən yayınaraq açıq günəş altında uzun gəzintilər etməyə məcbur olublar. Həddindən artıq istilər zamanı zəvvarlar xroniki xəstəliklərin ağırlaşması və fiziki yorğunluq səbəbindən dünyasını dəyişib. Ölənlərin böyük əksəriyyəti yaşlı insanlar olub. Qeyd edək ki, Məkkədə gündüz havanın temperaturu 52 dərəcəyə çatıb. Amerika Birləşmiş Ştatlarının keçmiş prezidenti Donald Trump administrasiyasında vitse-prezident postuna kimin namizəd olacağına qərar verib. Bu barədə NBC News telekanala məlumat yayıb. Məlumata görə Trump müvafiq bəyanatı Pensilvaniyada tərəfdarlarının mitingindən əvvəl deyib. Siyasətçi bildirib ki, bu şəxs iyunun 27-sində hazır ki, Amerika lideri Joe Biden ilə televiziya debatında iştirak edəcək, lakin hələlik respublikaçının seçimini heç kim bilmir. Kanalın mənbələri qeyd ediblər ki, Trumpın vitse-prezidenti vəzifəsinə əsas namizədlər Şimali Dakota ştatının qubernatoru Douglas Burgum, Ohio senatoru James David Vance və Florida senatoru Marco Rubio'dur. Qeyd edək ki, iyunun 27-sində planlaşdırılan teledebat ABŞ tarixində hazırki və keçmiş prezidentlər arasında ilk debat olacaq. Teledebat Georgia ştatının Atlanta şəhərində başlayacaq və 90 dəqiqə davam edəcək. Debatı CNN-in jurnalistləri idarə edəcək. İsrailin Müdafiə Naziri Yoav Gallant Vaşinqtona gedib. O, hava limanında jurnalistlərə bildirib ki, Amerikalı rəsmilərlə birlikdə Qəzza müharibəsinin növbəti mərhələsini və İsrail-Livan sərhədindəki vəziyyəti müzakirə edəcək. Gallantın Amerikalı həmkarı Lloyd Austin və dövlət katibi Anthony Blinken ilə görüşəcəyi bildirilir. 4 ay əvvəl azaldılan Amerika silahlarının İsrailə əvvəlki həcminin tədarükü məsələsi yaxın gələcəkdə həll edilməlidir. Bunu isə İsrailin baş naziri Benyamin Netanyahu hökumətin həftəlik iclasında deyib. Baş nazir bildirib ki, son 4 ayda bəzi silahlar İsrailə tədarük edilsə də, döyüş sursatları ilə bağlı bunu demək olmaz. Hökumət başçısı onu da əlavə edib ki, onun vəzifəsi ölkə ordusunun ehtiyac duyduğu silahların alınması üçün mümkün olan hər şeyi etməkdir. Onun sözlərinə görə Amerika silahlarının tədarükü Yahudi dövləti üçün həll edicidir. Qeyd edək ki, 3 gün əvvəl Netanyahu ABŞ prezidenti Joe Bidenin silah təchizatını təxirə salması ilə bağlı qərarının Qəzzadakı əməliyyatları ləngitdiyini bildirmişdi. Məlum oldu ki, Biden Qəzzada mülki şəxslərin öldürülməsi ilə əlaqədar may ayından etibarən İsrailə ağır mərmilərin göndərilməsini təxirə salıb. Almaniyanın Kaiserslautern şəhərində Birləşmiş Ştatların Ramştayn hərbi hava bazasının bağlanılması tələbi ilə nümayiş keçirilib. Aksiyada Almaniya, Avstriya və Fransadan minədək insan iştirak edib. Onlar qərb ölkələrini Rusiya və Ukrayna arasında münaqişəni dərinləşdirməkdə, regionda sabitlik və sülhə mani olmaqda günahlandırıb və münaqişənin tezliklə sülh yolu ilə həllinə çağırıblar.
Çinin Hunan əyalətində mərkəzi bölgələrində güclü yağışlar fəlakətə səbəb olub. Sinhuan rayonunda baş verən torpaq sürüşməsi nəticəsində 4 ev dağılıb, 8 nəfər itkin düşüb. Hadisə yerinə fövqəladə xilas etmə xidmətinin qüvvələri cəlb olunub, axtarışlar davam edir. Təbii fəlakətdən ziyan görmüş kəndlərin sakinləri daha təhlükəsiz yerlərə təxliyə ediliblər. İyunun 25-nədək gündüz saatlarında bəzi dağlıq ərazilərdə küləkli hava şəraiti ilə bağlı Milli Hidrometeorologiya Xidməti tərəfindən sarı xəbərdarlıq edilib. Xidmətdən verilən məlumata görə qısa müddətə Naxçıvan, Culfa, Ordubad, Daşkəsən, Gədəbəy, Qobustan, Xızır rayonlarında sarı xəbərdarlığa uyğun olaraq küləyin sürəti saniyədə 20.7 metrə çatacağı gözlənilir. Bugün Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gündüz qısa müddətə havanın tutulacağı, az yağış yağacağı ehtimalı var. Mülayim cənub-şərq küləyi əsəcək. Azərbaycanın əksər rayonlarında hava şəraiti əsasən yağmursuz olacaq. Lakin gündüz bəzi dağlıq və dağətəyi rayonlarda ara bir yağış yağacağı, şimşək çaxacağı gözlənilir, ayrı-ayrı yerlərdə qısa müddətli leysan xarakterli olacağı, dolu düşəcəyi proqnozlaşdırılır.